Salam dəyərli izləyicilər, dəyərli YouTube izləyiciləri. Bugün roller coaster'a minmişik. Düzdü, biraz videoya tez girdim. Uşaqlar dedilər, buraxı edə bilməzsəniz. Zahat yox, çatma dedim, ama o susturmağınızın dalı yiyecə bilir. Yanında da bən qəhib oturub. Yəni ki, mənim üçün belə şeyin qorxusu yoxdur. Yəni minmişəm, indi oturmuşam. Bişəm indi buna, ama... Ama yani korkmuyor da duram. Oy bla! Oy bla! Abi hadi! Oy bla! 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 Ay Allah, buradan bir daha çıkın. Evleneceğim, daha korkuyum, başını bırakacağım, ay Allah. Ay Allah! Ay Allah! Ay Allah! Ay Allah! Ay Allah!